Ərazidə qoyunçuluq təsərrüfatında maraqlı hadisə baş verib. Rayonun Məmmədli kəndində məskunlaşan Ağdam sakini Mehdi Həsənova məxsus qoyunçuluq fermasında nadir hallarda baş verən hadisə yaşanıb. Bir qoyunun bir dəfəyə 4 balası doğulub. Fermerin sözlərinə görə uzun illərdir qoyunçuluqla məşğul olsa da, ancaq belə bir vəziyyətlə qarşılaşmayıb. 2 bala gözləyirdik. Allah'a qurban onu 4 dənə bala verdi. Birinci dəfə görürəm ki, belə 4 bala mən gözləməzdim o heyvandan 4 bala. Təzəfdən oldu, 4 bala doğdu. Sevindik, çox ürəkdən sevindik. Yeni doğulan quzuların sağlam olması fermeri sevindirir. Quzuların ikisi dişi, ikisi isə erkəkdir. 13 yaşından çöllərdəyəm heyvanda, malda, qoyunda, belə. Görmüşdün bu günə qədər? Yox, görməmişdim, xeyr. Görməmişdim. Elə bunu birinci dəfə görürəm bunu ki, belə 4 dənə bala verdi. Jailə Bayramlı, Şamxal Cəlloğlu, Fəzali Səfərov, Səs TV, Bərdə.